Bu xəstəlik dəriyə rəng verən melanin hüceyrələrinin məhv olması və ya sayının azalması nəticəsində dəridə ağ ləkələrin əmələ gəlməsi ilə müşahidə olunur. Söhbət vitiligo xəstəliyindən gedir. Daha çox üzdə, əldə və ayaqlarda rast gəlinən bu xəstəlik orqanizmə mənfi təsir etməsə də insanlarda psixoloji kompleks yaradır. El arasında ala xəstəliyi adlanan vitiligo yoluxucu deyil. Onun tam müalicəsi isə hələ ki tapılmayıb. Uşaq yaşlarında yəni vitiligo xəstəliyinin əmələ gəlməsi tez-tez təsadüf olunur. Bir də gənclərdə. Əgər uşaq yaşlarında təsadüf olunursa, mütləq deyil, sadəcə olaraq ailə üzvlərindən nəsildə kimdəsə bu xəstəliyin olma ehtimalı faiz etibarilə çoxdur. Yox, əgər gənc yaşlarında olursa, burada bir növ təkan verən faktor kimi stres faktorunu göstərmək olur. Dərinin türk az olan nahiyələrində əgər hansısa bir depigmentasiya əmələ gəlirsə, dəri rənginin itməsi baş verirsə, həmin nahiyələrin müalicəyə cavab verməsi zəif olur. Nəinki türk nahiyəsi çox olan nahiyələr. Məsələn, az olan nahiyələr kimi göstərə bilərik dodağın qırmızı haşiyəsini. Daha sonra deməli əlləri, ayaqları, cinsi orqanda əmələ gələn ləkələr, bunlar müalicəyə geç tabe olurlar. Amma digər nahiyələrdə isə müalicə daha yaxşı nəticə verir. Depigmentasiyalı dəri nahiyəsində hansısa bir tüklər varsa, tüklərin də sonradan deməli pigmentsizləşməsi, rənginin ağarması baş verə bilər. Bu da xəstəliyin diaqnozunun qoyulmasında bizə yaxından köməklik göstərir. Xəstəliyin müalicəsi nəticəsində dəridə yeni ağ ləkələrin yaranmasının qarşısını almaq və ağarmış nahiyələrin yenidən nisbətən tündləşməsinə nail olmaq mümkündür. Bir çox müalicə üsulları var. Yeni yaranan, deyək ki, əgər elementlər olursa kimlərdəsə, orada topik yerli olaraq glikokortikoidlərdən, hormon preparatlarından istifadə edə bilərik. Bu müalicələrin yan təsirləri olur. Puva terapiya var, işıq terapiyası var və son olaraq indi hal-hazırda müasir tibbdə istifadə olunan eksimer lazer deyilən lazer var ki, burada deməli 308 nanometr, ümumiyyətən vitiligo xəstəliyində 308-313 nanometr bu işıq dalğalarının deməli uzunluğundan gedir söhbət. Məhz bu dalğa nəticəsində nəticələrimiz əldə olunur. Eksimer lazer hal-hazırda deməli puva terapiyanı üstünlüyür, çünki bunun əlavə təsirləri yoxdur. Yaxın 2 ay, 3 ay ərzində deməli nəticəmiz, dəyişikliyimiz müsbətə doğru gedirsə biz müalicəni davam elətdiririk. Əlavə olaraq digər yerli olaraq məlhəmlərdən də istifadə edilir. Depigmentasiya olan sahələr günəş şüasının zərərli təsirlərinə bir növ açıq qapıdır. Bu baxımdan da günəşdən qorunma məsləhət görülür. Bu xəstəliyi digər dəri xəstəlikləri ilə səhv salmamaq üçün diqqətli olmaq lazımdır. Dəridə vitiligoya oxşar ağ ləkələr yarandıqda düzgün diaqnozun qoyulması və lazımi müalicənin yazılması vacib şərtdir. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.